Qarabağda atəşkəsə nəzarət üzrə Rusiya-Türkiyə birgə monitoring mərkəzində təmsil olunacaq Türkiyə hərbiçiləri Azərbaycana gəlib. Ağdamda yerləşəcək mərkəzdəki Türkiyə hərbiçiləri yanvarın əvvəlində xidmətə başlayacaqlar. Türkiyə heyəti zabit və əskərlərdən ibarətdir. Mərkəzdə Türkiyə ordusunun general mayoru da fəaliyyət göstərəcək. O, ilk heyətlə Azərbaycana gəlib. Mərkəzdəki Türkiyə hərbiçilərinin sayı isə 60 nəfər olacaq. 25-ə yaxın hərbi qulluqçudan ibarət ilk heyət artıq Azərbaycandadır. Qarşıdakı həftələrdə digər heyətin də gələcəyi gözlənilir. Ağdamda yerləşəcək Türkiyə-Rusiya birgə monitoring mərkəzində fəaliyyət göstərəcək Türkiyə hərbiçiləri Azərbaycan Silahlı Qüvvələri ilə əməkdaşlıq çərçivəsində həmçinin işğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsində də iştirak edəcəklər. Türkiyə hərbiçiləri həmçinin Azərbaycan Silahlı Qüvvələri ilə əməkdaşlıq çərçivəsində humanitar yardım fəaliyyətində də rol alacaqları vurğulanıb.